Deyirəm ki, mən kesinlikle harda neçə gündür bir şey bundan əvvəl evə kabıza qazanmışdım. Yanında qəşəng şeylə. Mangal salatı ilə. Prosta xəstələnmişdim deyənə onu çəkə bilmədim də mukbang. Yedim getdim yatdım elə. İndi karışıq qızarmasına mukbang çəkirəm. Üzrlə hesab edin day. Özür. Mangal salatını çox qəşəngləmişdi. Süper. Gəldi ki, rondo dediniz, nə bilim qıcı deyirsiniz mənə, nə bilim çuşka zat deyirsiniz beləncə. Sonra bir dedi ki, soğan doğrayan da o. Birincisi, mən sənə deyim, mən ona soğan çəkən deyirəm. Halbuki onda soğan yox, hər şey çəkmək olar. Hansı ki, xırdalaya bilir. Necə danışacağımı mənə öyrətməyəcək səncə? Yox. İkincisi, əgər mən sənin gözündə qıcıyamsa, niyə mən izləyirsən? Niyə baxırsan? Məsəl üçün mənim gözümdə səviyyəsiz, sizin dilinizdən qıcı, ət tökən, yəni o qədər insanlar var ki, burada sosial platformada, hər yerdə. Məsələn, mən onları izləmirəm. Baxmıram. Nəyincə durub ona rəy yazmaq? Heç bir özünü hörmət edən insan vaxtını elə şeylərə sərf eləməz. Mən qıcılara vaxt ayırmıram, məsələn. Əgər sən mənə vaxt ayırırsansa, deməli mən qıcı deyiləm.